Soruşulur ki, mən evlənmək istəyirəm, amma və valideynlərim mənim sünnəyə uyğun toy etməyimə razı deyil. Mən onlardan izinsiz evlənib ayrı yaşaya bilərəm. Ümumiyyətlə, indi bunu sual verən, əgər yəni bu sual kişiyə aiddirsa, oğlana, oğlan üçün, yəni vəlinin razılığı şərt deyil. Lakin qız üçün vəlinin razılığı şərtdir. Nikahda. Lakin bu o demək deyil ki, oğlan ana atanın xeyir duasına həris olmalı deyil. Ana atanın valideynin xeyir duasına baxmalı deyil. Onların razılığını qazanmağa çalışmalı deyil. Yox, buna aidiyyəti yoxdur. Biz danışırıq, bəzən bu iki şey səhv salınır. Yəni, məsələn, oxuyur, hardansa eşidir ki, məhz qız üçün vəlinin icazəsi şərtdir. Yəni, atasının, babasının, əmsinin. Oğlan üçün şərt deyil. Bundan elə başa düşür ki, yəni, valideyn razı oldu, olmadı. Ağsaqqalın, ağ birisinin xeyir duası oldu, olmadı. Oğlan kimlə gəldi, necə gəldi, evlənə bilər. Yox, bu mənaya gəlmir. Çünki şəriət deyəndə ki, qız üçün vəlinin İcazəsi şərtdir, yəni nikahda, kəbində, söhbət kəbindən gedir. Yəni, bu o deməkdir ki, məsələn, bir oğlan ana atanın razılığına baxmadan, onların xeyir duasını almadan, onların qəzəbi naminə gedib evləndi. Sual, bu evlilik səhihdir, etibarlıdır, kəsərlidir? Cavab, bəli. Niyə? Çünki kəbində oğlan üçün vəlisinin icazəsi şərt deyil. Amma bu o demək deyil ki, oğlan günah qazanmır. Yox, oğlan günah qazana bilər. Allah qorusun, o ananın, atanın bəd duasına səbəb ola bilər. Və bununla dünyası da və ahirətdə məhv ola bilər. Yəni, söhbət mücərrəd olaraq kəbinin səhi olub olmamasından gedmir. Ona görə hər bir halda bu evlənən gənclərə, qardaşlara tövsiyə odur ki, ana atanı nəzərə alsınlar və müəyyən səbəblərdən istifadə eləsinlər. Tələsməsinlər. Ola bilsin, ana ataya sənin sözün keçmir, yaşın az olduğuna görə. Lakin ola bilsin, əmivin və ya onların yaşında olan hansı bir axsaqqalın, bir qardaşın sözü keçsin, onları məsələn araya vasitəsi kimi salmaq olar. Yəni, müəyyən səbəblərdən yapışmaq lazımdır ki, hətta ana atanın xeyir duasını alasan. Və o səbəblərdən də birisi və ən birincisi də duadır.